Dəniz Nəqliyyatı və Enerji Resursları Baş Gömrük İdarəsinin rəisi Gömrük Xidməti general-mayoru Həsən Eyyubov vəzifəsindən azad edilib. Bununla bağlı Dövlət Gömrük Komitəsinin sədri Gömrük Xidməti general-leytenantı Şahin Bağırov əmr imzalayıb. Əmrə əsasən Həsən Eyyubov təqaüdə göndərilib. Qeyd edək ki, Həsən Eyyubov Prezidentin Mühafizə Xidmətinin keçmiş rəisi general-polkovnik Bəylər Eyyubovun qardaşı oğludur. Yasamalda yerləşən fiziki şəxs Ağayev Fərid Qabiloğluna məxsus Express Lounge ictimai yaşayış obyektində yoxlama keçirilib. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi məlumat yayıb. Bildirilib ki, baxış zamanı ictimai yaşayış obyektinin qeydiyyatdan keçmədən fəaliyyət göstərdiyi sanitariya norma və qaydalarının tələblərinin pozulduğu aşkarlanıb. Həmçinin yararlılıq müddəti bitmiş qida məhsullarının istehlaka təqdim edildiyi müəyyən olunub. Faktla bağlı obyekt rəhbərliyi barəsində inzibati protokol tərtib edilib. Nöqsanlar aradan qaldırılanadək işlərin görülməsi və xidmətlərin göstərilməsinə dair məhdudlaşdırıcı qərar qəbul olunub. İcrası məcburi göstərişlər verilib. İstehlaka hazır qida məhsullarından nümunələr götürülərək laborator müayinələrə cəlb olunub.